Mən əzizlərim, salam. Eman mətbəxinə xoş gəlmisiniz. Qışa hazırlıq davam edir və mən bugün siz üçün nə hazırlayacağım? Göyəm turşusu. Rəngi, dadı gözəl. Yağlı aşın ətin yanında özünə məxsus yeri olan göyəm turşusu. Göyəm turşusu üçün bizə lazım olan ərzaqlar. Göyəm, təzə nanə, sarımsaq, dəfnə yarpağı, şəkər, duz və essensi 70%. Bugünkü göyəm turşusunu mən həmişə 700 gramlıq bankalarla işləyirəm və bugünkü turşu həmin bankalarda hazırlanır. Məndə dəstə yarım nanə var və mən bir dəstə nanə yarımı böləcəm 5 bankanın arasında. Əvvəl bankanın içinə gəlir nanə. Bir balaca belə presdiyim ki, səliqəli olsun. Bankalar mütləq sterilizə olunmalıdır. Bu əsasdır. 2 dəfnə yarpağı. 2 diş sarımsaq. Yüngülvari belə silkələyirəm ki, göyəmlər otursun yerinə və davam eləyirəm bankanı doldurmağa. Bankalar doldu, qutardı və onu qeyd edim ki, mən 5 banka üçün 1 kilo 800 gram göyəm istifadə elədim və mənim əzizlərim çalışın ki, bankaya dolan göyəmlər bərk olsun. Və hər bankanın üstünə mən soyuq su əlavə edirəm. Mən bankalardakı suyu boşaldıram qazana. Və mən bunu nə üçün edirəm? Siz videoya diqqətlə baxsanız biləcəksiniz. Bankalardan boşalan suyu mən qoyuram qaynamağa. Suyun qaynamağına az qalır. Mən bura əlavə eləyirəm 2 stakan şəkər. İki xoriyə qaşığı duz. Mən turşu üçün olan duzdan istifadə edirəm. Su qaynadı. Əlavə eləyirəm 2 çay qaşığı essensiya. Və qaynayan isti rasolu doldururam göyəmlərin üstünə. Qapaqları da mütləq qaynatmaq lazımdır. Və mütləq bağlayandan sonra mütləq yoxluyun. Əgər banka qapaq bərk bağlanmayıbsa, mütləq səs çıxmalıdır və yaxud da ki, içindəki rasol axmalıdır. Göyəmləri bağladım, qutardım. Siz bu görünüşə baxın və təsəvvür edin ki, soyana qədər bu necə bir ləzzətli təamdır, turşudur. Və siz bir dəfə bunu denəsəz, hər il 15 banka bağlayacaqsınız. Mənim kimi 5 banka yox. Bəh, bəh, bəh. Siz bir bu gözəlliyə baxın. Rənginə, daha dadını bilməkdən ötəri nə etməlisiniz?
Göyəm alıb göyəm turşusunu hazırlamalısınız. Sizə uğurlar məməzlərim. Məməzlərim, göyəmin turşusu. Siz bir dənə bunun rənginə baxın. Dadı da gözəl, rəngi də gözəl. Və təsəvvür edin ki, qışa qədər, qalana qədər bunun suyu biraz da qatılaşacaq. Buyurun, Elmira Qədirova YouTube kanalına abunə olun. Gözəl-gözəl reseptlərlə tanış olun. Bu cür nə gözəllik hazırlayın. Evizə gələn qonaqları təəccübləndirin. Sağ olun.